Bir neçə gündən əvvəl Yeni Azərbaycan Partiyası Millət Vəkili Siyavuş Novruzov bildirib ki, müxalifətçilər qocalıb. Artıq müxalifətdə olan bəzi insanlar qocalıb. Yəni ki, bu yəqin nəzərdə tutur ki, nəsil dəyişkənliyi olmalıdır. Sizin buna münasibətiniz necədir? Siyavuş Novruzov bu sözü deməmişdən əvvəl özünün təmsil olduğu hakimiyyətdə baş nazirin yaşını bir nəzərə alsın, ondan sonra müxalifət haqqında hər hansı bir söz söyləsin, o daha yaxşı olardı. Amma bu kontekstdə bir məsələ də var ki, müxalifət niyə yaşa dolub? Bu da Azərbaycanda demokratik seçkilərin keçirilməməsinin nəticəsindədir. Azərbaycanın bu hakimiyyətinin bir demokratik seçki canı var. Bir demokratik seçki keçirsinlər və həmən seçkinin nəticəsində hakimiyyətin kimlərin əlində olacağını özləri də görəcəklər və təbii ki, növbəti hakimiyyətə gələn qüvvə indi hakimiyyətdə olan qüvvədən yaşda o qədər də böyük olmayacaq. Hakimiyyətdə olanların orta yaşına baxsın və müxalifətdə olanların da orta yaşını hesablasın, sonra nə qədər yanlış fikir söylədiyinin özü də təsdiq edilmiş olacaq və bir də Azərbaycanda ədalətli, azad, demokratik standartlara cavab verən seçkilər keçirilməyənə qədər Azərbaycanda müxalifət adına sahib durmaq istəyənlərin sayı çox olacaq. Amma bir demokratik seçki keçirilməklə də artıq bütün məsələlər həll olunacaq. Buyursunlar, bu meydan yenə də bu meydan. Məsələlər bu meydanda, yəni seçki meydanda həll olunmalıdır və biz də bu hakimiyyətin iradəsi çatarsa onlardan azad seçkin keçirilməsini istəyirik, tələb edirik, seçki qanunvericiliyin dəyişməsini tələb edirik və azad seçkiyə getməyi istəyirik. Və azad seçkilərdən sonra əgər biz demokratik seçkilərdə qalib gəlməliksə, müxalifət qalib gəlmərsə, həqiqətən də müxalifət onda getməli və yerinə təzə müxalifət gəlməli düşüncəsi qəbul oluna bilər. Əgər demokratik seçki olsa, yenidən müxalifət qalib gəlməsə, nəsil dəyişkənliyi baş verə bilərmi? Bu təbii, bu artıq təbiidir. Əgər demokratik seçki keçirilsə və hazırda fəaliyyətdə olan müxalifət qüvvələri həmən seçkilərdə qalib gəlməsələr, təbii onlar bu məsələni o təbii seçimdir ki, artıq müxalifət öz yerini başqalarına vermək haqqında düşünməli olacaq. Amma nə qədər ki, belə bir seçki keçirilməyib, Siyavuş və Siyavuş kimilərin dediyi sözləri özlərinə aid eləsək daha yaxşı olar, zəhmət çəksinlər özlərinin hakimiyyətində olan 80 yaşlı baş naziri və yaxud da ki 70 yaşlı nazirləri gənclərdən əvəz eləsinlər.